Hər vaxtınız xeyir olsun. 3 sot torpaq sahəsində kubcalı, 3 otaqlı həyət evi satışa çıxıb. Sənəd həm evin, həm torpağın kubcasıdır. Hal-hazırda evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Sağ tərəfdən evin arxa hissəsinə, iki tərəfdən də zirzəmi hissəsinə keçid mümkündür. Həyətə də 2-3 maşın rahatlıqla daxil olur. Ağac və gül əkmək üçün yerdə saxlanılıb. Qarşısında eyvanı da var. Tam hazır şəkildə də təhvil veriləcək. Qeyd etdiyim kimi 3 sot torpaq sahəsidir. Sənədləri də qaydasındadır. Solda geniş qonaq otağı, yataq otağı, hamam və sanitar qovşaq ikisi birlikdə, aksesuarları da quraşdırılıb. İkinci otaq və girişdə sağ tərəfdə isə eyvana keçidi olan mətbəx hissəsi. Evin qiyməti 85 min manat, sənəd qubca. Real alıcıya endirim olunacaqdır. Bu və ya digər elanlar üçün videonu bəyənib səhifəmizə abunə olmağı unutmayın. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub.